Dostundan, tanışından, qohumundan, komşusundan eşitdiyim qədər zar yolun çətininə, şələnin ağırına güc edib həmişə. Macera axtarıb, qorxu ağrı bilməyib, seçilməyi, fərqlənməyi sevirmiş qəhrəmanımız. Seçildi, fərqləndi də. 44 günlük müharibənin 32 gününü nağıl qəhrəmanlar kimi vuruşdu. Macera kimi həyat yaşadı. Düşmənin başı üzərində tayfun küləyi kimi əsdi. Vətən naminə kamikadze kimi şəhid oldu. Çox sevdim bu ailəni. Mənə o qədər məhrəm, o qədər səmimi gəldilər ki, saatlarla oturub söhbətlərinə qulaq asardım. Uca boylu, üz gözündən halallıq yağan, vaxtilə rayon futbolunun respublikada təmsil edən oğullarını hər mənada örnək olan atası, şirin, savadlı danışığı, kasıb köhnə evinə xanım xatınlığı ilə ziynət verən anası, boy buxunu yaraşığı, tərbiyəsi ilə ata anasının surətini çizən oğulları, gözlərində bulaq kimi qaynaşan yaş, oğlum, balam, zaurum deyərkən yanğıdan, istəkdən cadarlanan, dodağında şirin xatirələrdən doğan, təbəssüm oynayan ana, evlad sevgisini hisləri ilə o qədər gözəl, təbii anlattı ki, o hislərin rəsmini çizmək, kağıza köçürmək üçün daha zəngin dil, daha dolğun ifadə axtarası olacağımı düşündüm. Mənəvi zənginlik, xoş aura vardı bu köhnə, zamanını bitirmiş evdə. Belə gözəl mənəvi mühitdə, belə saf, halal, səmimi, qədir qiymətli ailədə böyümüşdü Zaur. Bəlkə elə buna görə də Tanrının seçilmişlərindən oldu Zaur.